Eybi yollarda gedənlər, eşidin, bir dayanın. Sizə bir ərz sözüm var, nə olar, siz yubanın. Hüseyin İbni Əli aşığı olmaq nə gözəl. Amma bunun üçün ola uyğun əməlinlə imanın. Nə qədər susmaq ilə sinə vurub ağladınız, nə zaman siz hədəfin dərk edəcəksiniz, oyanın. Desə ki, Həzrəti Zeynəb yaşamırsansa əgər, hər ili gəl bura gel, mənası yoxdur, inanın. O əsir karıvanı bizlərə bunun üçündür məgər? Bu nə cür əhdə vəfadır ki, müsəlman, utanın. Güya siz zənn elədiniz Zeynəbə qəm ortağısız, ritual tək demişsiniz, ən böyüyün siz yalanı. Bu Nəcəf Kərbəla rahı dəyişmirsə səni, zülm altında keçir ömrünün artıq qalanın. O qədər küfəyə rişxənd ilə lağ eyləmişik, o səbəb verməmişik 1%-in imtihanı. O Hüseyn pərçəmi qaldırdı əsarətdəkilər, o əsl Zeynəbi eşqi ilə yananlar zamanı. Görməyirsənmi Fələstində ölən körpələri, ona sustunsa nədir xeyri oxunsa Quranı. İndi də tökdü müsəlman qanını Şimri Yezid, nə oğ olsun, nə qara, zatına lənət ilanı. Bu mübarək hədəf uğrunda əziz rəhbərimiz, olub izzətlə şəhid verdi qanın, verdi canın. Sən də Elvin, o ağa müctəbaya beyyət elə, şad elə könlünü sən əsr-i imam-i zamanı, şad elə könlünü sən əsr-i imam-i zamanı.